Bəli, bax, belə məktəb də var. Elə indi təqdim edəcəyimiz sujetdə qapısı pəncərəsi olmayan, dam örtüyü çökən 40 yaşlı təhsil ocağının necə deyərlər fəryadını sizə çatdıracaq. Daha doğrusu aidiyyatı qurumlara. Müəllimlər sinif otağında dərs keçməkdən qorxur, şagirdlər isə məktəbə gəlməkdən. Söhbət Bilasuların Bəydili kəndinin tam orta məktəb binasından gedir. Daha ətraflı əməkdaşımız Yaqub Mehdiyev danışacaq. Sakinlərin müraciətini nəzərə alıb üst tutduq həmin ünvana. Biləsuarın qocaman təhsil ocaqlarından olan Bəydili kənd tam orta məktəbinə. Doğrudan da rastlaşdığımız mənzərə bizi də məktəbin doğma kollektivi kimi çox məyus etdi. İllərdir yetirdiyi ünlü ziyalıları ilə tanınan təhsil ocağı indi baxımsızlıq üzündən sanki üzümüzə baxa bilmirdi. 644 şagirdin təhsil aldığı qapısı, pəncərəsi, döşəməsi olmayan, dam örtüyü çoxdan yararsız vəziyyətə düşmüş iki mərtəbəli bina nəinki kollektivin, valideynlərin də giley yerinə çevrilib. Odun peçi ilə istidilən otaqlarda istidən çox tüstü göz çıxarır. Sakinlər deyir ki, xüsusən qış aylarında uşaqlarımızı məktəbə qoymaq istəmirik. Çünki ürəyimiz qalır onların yanında. Nə vaxtsa tavanın uçub onların başına töküləcəyindən qorxuruq. 8 nəvəm hal-hazırda burada oxuyur, təhsil alır. Biz istəyirik ki, bizim də uşaqlarımız təzə stildə olan məktəblərdə dərs keçsinlər. Məktəbimiz qəzalı vəziyyətdədir. Son günlər yağışlı, qarlı hava şəraiti məktəbin vəziyyətini daha da dözülməz edib. Dam örtüyündən birbaşa sinif otaqlarına, koridorlara axan yağıntılar üzündən şagirdlər məktəbə gəlmək istəmir. Valideynlər isə övladlarının xəstələnməsindən narahatdır. Yağış sinifdən otaqlarına yanır. Məktəbin içərisi pisliyindədir, yağış tökülür patologdan. Elektrik xətləri bərbaddır, səhər-səhər qaranlıq olur. Hər birimiz oradan düşərkən qorxuruq ki, yıxıla bilərik, əzilə bilərik. Uşaqları düşünün, yenə biz biraz idarə edə bilirik. Uşaqları düşünün bu vəziyyətdə. Mən həmişə narahat oluram ki, uşaqlar orada yıxılıb əzilə bilərlər. Müəllimlərimizə söz yoxdur, yəni müəllimlərimiz hamısı bizə yaxşı dərslər keçmək istəyirlər. 7000-lik əhalisi olan kəndin məktəb problemi ilə bağlı müraciətlərindən Şirvan Salyan Regional Təhsil İdarəsi də məlumatlıdır. Vətəndaşların, həm ictimaiyyətin, həm pedagoji kollektivin, texniki heyətin o narazılığı deyək, müraciəti deyək, istəyi yaxın zamanda öz həllini tapacaq və məktəbin tikintisinə başlanılacaq. İllərdir şəraitsiz məktəbin min bir çətinliyinə sinə gərən kollektiv indi 2023-cü ilin də çətinliklərinə dözməyə hazırdır. Tək ki, verilən vədlər doğru çıxsın. Yaqub Mehdoğlu, Vüqar Qalibovlu, Nüşabə Hidayət qızı, Space, Biləsuvar, Bəydili.